Salam, hörmətli müəllimlər, mən Zərin müəllimə bu günləri sizə təlimin təşkili formaları haqqında danışacağım. İlk formamız fərdi iş formasıdır. Fərdi iş forması şəkildən gördüyünüz kimi bir şagird və bir müəllimlə nəzərdə tutulur. Yəni, şagirdin tək başına gördüyü fəaliyyət nəzərdə tutulur. Fərdi iş formasının müsbət cəhəti ondan ibarətdir ki, biz şagirdi daha yaxından tanıyırıq, onun potensial imkanlarını daha yaxından müəyyən edirik və ən əsası şagirdin düşünməsi üçün real imkan yaradır. Və həmçinin burada fərdi iş formasında mənfi cəhətlər də var. Mənfi cəhət ondan ibarətdir ki, biz bilirik ki, məsələn, mənim sinifimdə 32 nəfər var. Hər uşaqla fərdi şəkildə məşğul olsam, onda nə olar? Vaxt çatışmamasıq olar, düzdür? Yəni, fərdi iş formasının mənfi cəhəti ondan ibarətdir ki, vaxt itkisi aparır. Ancaq əsas fərdi iş formasının qiymətləndirməsi ondan ibarətdir ki, biz şagirdin zəif və güclü tərəflərini müəyyən edə bilirik, nələrə diqqət yetirməli olduğunu öyrənirik və inkişaf səviyyəsini izləyə bilirik. Fərdi iş forması, yəni şagirdin daha yaxından tanıması üçün, məsələn, deyək ki, Günar müəllimi ilə məşğul olam fərdi şəkildə. Mən fərdi şəkildə məşğul olanda bilirəm ki, Günar müəllimin harada zəifliyi var. Çalışıram ki, o zəifliyi qaldırım aradan, düzdür. Bax, fərdi iş forması bundan ibarətdir. Hə, onu da deyim ki, fərdi iş forması fərd daxili intellektə aiddir. Sonra gəlir cüzlərlə iş forması, şəkildən gördüyünüz kimi cüz şəkildə aparılır. Yəni, tədris prosesinin iki şagirdin bir yerdə öyrənməsinə, ümumiyyətlə şagirdlərin tapşırığı bircə yerinə yetirməsinə, əməkdaşlığına, qarşılıqlı əlaqəsi nəzərdə tutulur. Ümumiyyətlə, cüzlərlə iş forması ən yaxşı iş formasıdır. Burada daha yaxından əməkdaşlıq etmək, həmçinin ünsiyyət qurmaq, məsuliyyəti bölüşməyə imkan yaradır. Bu iş formasının şagirdlərin bir-birindən nələrsə öyrənməsinə şərait yaradır. Həmçinin də bu iş forması ortaq nəticəyə gəlib problemin həll edilməsinə çalışırlar. Həmçinin də şagirdlər bir-birinə aktiv dinləmə bacarığı formalaşır. Bu iş forması eyni zamanda çətinlik çəkən şagirdlərin daha güclü şagirdlərlə öyrənməsinə şərait yaradır. Onu da deyim ki, fərdi iş forması fərd daxili intellektə aid idisə, cüzlərlə iş forması isə fərdlər arası və ya şəxsi arası intellektə aiddir. Çatışmamazlığı ondan ibarətdir ki, yəni mənfi göstəriciləri ondan ibarətdir ki, bir-birinə mənfi münasibətlər olarsa, o zaman faktorlar cüzlər şəkildə effekt işləməyə bilər. Yəni, uşaqlar bir-birinə zidd olarsa, nəsə problemləri olarsa, bu zaman onların bir yeri işləməsi mümkün deyil. Ancaq onu da deyim ki, əsas yəni bunun nəticəsində şagirdlərdə daha operativ qiymətləndirmək üçün qarşılıqlı qiymətləndirmədən istifadə mümkündür. Həmçinin də burada şagirdlərin hər birinin üzərinə məsuliyyət düşür. Onu da deyim ki, biz cüzlərlə iş formasını təşkil edərkən zəif şagirdlə güclü şagirdi bir-birinlə otuzdurmaq lazımdır. Hər ikisi zəif olanda istər-istəməz nəyəcəklər, onlar suala cavab verə bilməyəcəklər. Bu zamanda iş forması pozulacaq. Sonra gəlir qruplarla iş forması. Qruplarla iş forması, ümumiyyətlə, qruplar iki şəkildə olur. Böyük qruplar, bir də kiçik qruplar. Burada şagirdlərin bircə fəaliyyətini inkişaf etdirir. Şagirdlər burada bircə işləyirlər. Ona deyim ki, kollektiv iş forması ilə qrup işini qatışdırırlar. Yadınızda saxlayın. Qrup işində bir yerdə toplanmaq olur. Yəni, bir yerdə toplanıb nəyəsə müzakirə etmək olur. Ancaq kollektiv işdə bunu müzakirə etmək olmur. Deməli, qrup işinin müsbət cəhəti ondan ibarətdir ki, şagirdlərə bilib bacarığının tətbiqi üçün daha çox şərait yaradır. Çünki burada şagirdlərin yaratıcılığı da yüksək olur, fərziyyələr də çox olur. Çünki biri var bir nəfərdən nəsə məlumat alasan, biri var 5 nəfərdən. Hərəsi bir fərziyyə, bir söz deyəcək. Nəyəcək? Bu zaman problem daha tez həll olunacaq. Həmçinin də şagirdlərdə əməkdaşlıq etməyə, ünsiyyət qurmağa, təcrübələrin bölüşməyə, həyatı bacarıqların formalaşması üçün qrup işinin müsbət cəhəti çoxdur.
Həmçinin o deyim ki, qrup işinin mənfi cəhətləri də var. Bu zaman şagirdlərdə ümumiyyətlə qrup işində işləyəndə çoxlu səsküy olur. Əlbəttə ki, bu səsküy belə deyək də elmi səsküy də olsa, ancaq səsküyünün olması mənfi cəhətdir, çünki bir-birini eşidə bilmirlər. Qrup işi zamanı bəzi şagirdlər çox, bəzi şagirdlər isə az işləyə bilir. Bu da şagirdlər arasında narazılığa səbəb olur. Bax, bu da mənfi səbəblərdən biri. Məsələn, deyək ki, hər hansı bir problem qoymuşuq ortalığa. Məsələn, deyək, qrupda 3 nəfər səhv cavab verib, 2 nəfər düzgün cavab verib. Yəni, o qrup içində axı nə edirlər? Bircə fəaliyyət göstərirlər axı. Sonradan qrupun, belə deyək, o 3 nəfərin cavabı nəzərə alınıb, qrup işini davam etdirib təqdimat edirlərsə, sonradan biz onu yəni götürənlər ki, yəni düzgün cavab verməmisiniz də, istər-istəməz nə olur, o 2 nəfər arasında söz-söhbət başlayır ki, bax biz demişdik də, yəni bu doğrudur, siz bizim sözümüzə qulaq asmadın. Yəni burada şagirdlər arasında həm münasibətdə, həmçində fikir ayrılığın mənfi cəhəti olur. Sonra qrup işinin qaydaları var. Qayda ondan ibarətdir ki, danışıqlar növbəsini gözləməlidir, bir-birini sonacan dinləməlidir. Həmçinin bir-birinin şəxsinə deyil, ancaq fikirlərini tənqid edə və ya ideyaya fikir söyləyə bilər, bir-birinə də yardım edə bilərlər. O da deyim ki, qrup işini biz təşkil edərkən, əlbəttə demirik, filan kəs gəl, filan kəs gəl, belə demirik, qrup işini təşkil edərkən püşkətmi ilə, əlifba sırası ilə, yaşlarına görə, mozaikaya görə təşkil olunur. Bəs bu təşkil olunanda aspektlər yaranır axı. Hansı aspektlərdir? Yəni təşkilatdan aspektlər. Yəni müəllim işini əvvəlcədən nələri hazır etməlidir? İşin təşkilini dəqiq ölçüb bitməlidir, məqsədləri planlı, işin müddətini müəyyən etməlidir. Qrup işi üçün zəruri materiallar, ola bilər ki, tapşırıqlar, işçi vərəqlərinin hazırlanması. Bax, bunlar qabaqcadan həll olunmalıdır. İşçiləri qruplara bölmək, bax, bu da nəzərdə tutulur. Ümumiyyətlə, işin yerinə yetirilməsi üçün vaxtını müəyyən etməlidir. Məsələn, o vaxtı qabaqcadan müəyyən etməlidir ki, bax, filan dəqiqədə motivasiya olacaq, filan dəqiqədə təqiqat sualı olacaq. Bax, bu nəzərdə tutulur. Qrup işinin qaydalarını tez-tez yada salmaq lazımdır. Həmçinin də qrup işinin nəticələrinin mübadilə mərhələsi üçün şərait yaradılmalıdır. Yəni, bu, müəllimin tək hazırladığı təşkilatı, aspektlərdir. Burada iştirakçıları qruplara bölmək, yerləşdirmək, işin yerinə yetirilməsi üçün dəyər vaxtı müəyyən etmək, bax, bunlardır. Sonra gəlir davranış aspektləri. Davranış aspektlərində əlbəttə ki, müəllim və şagirdin hərəkətləri nəzərdə tutulur. Yəni, nələri etməlidirlər. İlk növbədə müəllim şagirdlərə yönətici sual verməlidir. Əlbəttə ki, bu yönətici sualı verərkən, zəif şagirdlər daha çox nəzərə almalıdır. Sonra şagirdlərin qrup üzvlərinin suallarına zəruriyyət yaranarsa cavab vermək, çətinlik olanda kömək etmək lazımdır. Şagirdlərə köməklik göstərmək lazımdır. Ümumiyyətlə, şagirdlərin qrup işində geçişində müsbət və mənfi cəhətlərini qeyd etməsi lazımdır. Nə vaxt mənfi oldu, nə vaxt müsbət oldu. Həmçinin də bu qrup işinin davranış aspektlərindən biri də zəruriyyət yarandıqda ola bilər ki, şagirdlərin işinə müdaxilə edə bilər zəruriyyət yarandıqda. Orada hər hansı bir problem varsa onu aradan qaldırmaq lazımdır. Sonra müəllimlər, gəlin kollektiv iş forması. Kollektiv iş formasında burada şagirdlərdə ünsiyyət yaratma bacarığının bir növrəsini qoyur, təşkilini təmin edir. Burada şagirdlərin bir-birinə alışması, bir-birinə ünsiyyət saxlaması. Yəni, bir sözlə onu deyim ki, kollektiv iş formasında ünsiyyət yaratma bacarığının təşəkkülünü təmin edir. Burada kollektiv iş formasının zəif cəhəti ondan ibarətdir ki, yalnız fəal şagirdlər iştirak edir, utancaq və ya pasiv şagirdlər diqqətdən kənarda qalır. Faydası isə ondan ibarətdir ki, bu sinif bir fəaliyyətdə birləşdirilir, daha çox ideya, daha çox fikir, daha çox
təcrübə bölüşülür. Yəni hamı öz fikrini bölüşdüyünə görə bütün təcrübələr, bütün belə deyə ideyalar eşidilir. Bu zaman sual-cavab müzakirə prosesinin təşkili mütləq olmalıdır. Biz kollektiv iş formasında sual-cavab etməliyik və bu zaman şagirdlərin təlim prosesinə cəlb etmək, öyrənməni qiymətləndirmək, yaddaşa ola bilər ki, şagirdlərdə yaddaş zəifliyi ola bilər. Bunu biz nə ilə yoxlaya bilərik? Sual-cavabla. Yəni yaddaşı və ya dərsi anladığını yoxlamaq üçün sual-cavab apara bilərik. O şagirdlərdə yaradıcı, innovativ düşünmənin yoxlaya bilərik. Həmçinin də şagirdlərin mülahizə və fikir formalaşdırma bacarığını gücləndirməsinə gətirib çıxardır. Onu da deyim ki, qrup işinin formasını elə bilirlər ki, kurikulum deyəndə, yəni bu iş formasından ancaq istifadə olunur. Yəni ki, qrup işi formasından. Halbuki biz kurikulumda təkcə qrup işindən deyil, kollektiv işdən, həmçinin də fərdi iş formasından, həmçinin də cütlərlə iş formasından istifadə edirik. Dərsimiz müəllimlər, bu qədər.